Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bax, zəng eləyirsiniz, deyirsiniz ki, qardaş, şəxsi tikili olsun, yola yaxın olsun, ev olsun, əla olsun, qiymət də münasib olsun. Bax, şəxsi tikili, geniş həyət, üstün aves, dayanacaqdan 50-60 metr məsafə, 3 otaq, orta təmirli bir evdir. Super deyil, orta təmirlidir. Yüngül kosmetik ürəyiniz istəyən zövqdə təmir edə bilərsiniz. Geniş həyəti var, üstü navesli bağlanıbdır. Dayanacağa 119 nömrəli avtobusun dayanacağına çox yaxın bir məsafədə yerləşir. Bura hündür bir ərazidir. Yəni kürsünün olmamağına baxmayın, qəti nəmişlik yoxdur. Daxil oluruq evə. Yüngül kosmetik təmirə ehtiyac var. Yəni bir balaca əl gəzdirməlisiniz, amma qiymət münasibdir. Daxil olduqda sol tərəfdə bizim mətbəx, sağ tərəfdə qonaq otağı. Qiymət əla bir qiymətdir. Yataq otağı, otağın genişliyi çox əladır. Uşaq yataq otağı genişliyi yaxşıdır. Sanuzeli təmiri əladır. Bu evin satış qiyməti 73 min manatdır. 73 min manatdır. Sənəd bələdiyyə sənədidir. Su, qaz, işıq adınıza keçirilir. Bələdiyyə sənədi alınır. Real alıcıya evə baxandan sonra endirim olacaq. Əlavə sual olarsa qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Daha söndür, bəsdir.